Xankəndi şəhərindən Bakı şəhərinə ultramarafon təşkil olunur. Bu qaçışda mən də iştirakçıyam. Bir çox marafonlarda iştirak eləmişəm. 28 fevral Xankəndi şəhərinə yola düşəcəyik biz. 29-u start olacaq, martın 5-i finiş olacaq. 380 kilometri qət etmək üçün Türkiyədən və xaricdən qonaqlar da gəlib. Marafonçular və ultramarafonçular bu yarışda iştirak edirlər. Hər kəsə uğurlar arzu edirəm. Və bu Qarabağın gözəl cuşəsi olan Xankəndi şəhərində bunu bizə bəxş edən şəhidlərimizə və qazilərimizə borcluyuq. Allah şəhidlərimizə rəhmət eləsin, qazi qardaşlarımıza şəfa versin. Bütün iştirakçılara uğurlar arzu edirəm.